Məcbur qalıb bunu götürdüm də. İşləyirdim, fəhləlçilik eləyirdim, nə bilim, daş daşıyırdım, qum daşıyırdım, bunları eləyirdim. İndi hal-hazırda işləmirəm, döyüşdən təzə gəlmişəm, iş verən yoxdur. İcra hakimiyyətin qəbuluna getmişəm. Karantinə görə qəbul eləyən yoxdur. Şabran rayonundan olan Murad Bayramov vətən müharibəsinə getməzdən öncə evlərinin zəruri təmiri üçün Turan Bankdan bir miqdar kredit götürüb. Qazimiz müharibədən sonra hal-hazırda işsiz olduğu üçün krediti ödəyə bilmir. Bank isə qaziyə bir həftəyə borcunu ödəməsini, əks halda məhkəməyə müraciət edəcəklərini bildirib. Qazimiz isə bu bildirişə öz etirazını bildirib. Seyir, mən bir videoda çəkib paylaşmışım sizinlə, əziz dostlar, əziz Azərbaycan xalqı. Bu günləri mənə Turan Bankdan məktub gəlib ki, siz borcunuzu ödəməsəz, sizi məhkəməyə verəcək, sizə, nə bilim, faiz gəlib bura ki, 465 manat pulu ödəməlisiniz. Buyurun, baxın, buna zəhmət olmasa. 465 manat pul ödəməlisiniz, deyir Turan Bank mənə. Əvvəl işləyirdim, ödəyirdim. Mən döyüşdə olmuşam, yenə mən bu faizləri ödəyə bilməmişəm. Fəhləçilik eləyirdim, ödəyirdim. 2017-ci ildə əmim evimi aldı əlimdən. Mən məcbur qaldım, getdim Turan Bankdan 950 manat pul götürdüm. 2950 manat pul götürdüm. Məcbur qalıb bunu götürdüm də. İşləyirdim, fəhləçilik eləyirdim, nə bilim, daş daşıyırdım, qum daşıyırdım, bunları eləyirdim. İndi hal-hazırda işləmirəm, döyüşdən təzə gəlmişəm, iş verən yoxdur. İcra hakimiyyətin qəbuluna getmişəm. Karantinə görə qəbul eləyən yoxdur. Aprel döyüşlərində də iştirak eləmişəm. Bu mənim fəxri fərmanım. Bu mənim təşəkkür məktubu. Baxın, zəhmət olmasa, bu da təşəkkür məktubudur. Bunların hamısını aprel döyüşlərində almışam mən. Vətən müharibəsində iştirak eləmişəm. 44 günlük vətən müharibəsində Xocavənd, Füzuli, Cəbrayıl uğrunda gedən döyüşlərdə iştirak eləmişəm. Cəbrayılın, Xocavəndin, Füzulinin alınmasında iştirak eləmişəm. Bu da mənim fəxri fərmanı. Əskər Bayramov Murad İlhamoğlu vətən müharibəsində fəal iştirak etdiyinə görə təltif olunur. Bunları mənə dövlətim verib, sağ olsun. Mən yenə də qeyd edirəm, yoldaşlar, gözəl insanlar, gözəl Azərbaycan xalqı, mənim valideynlərim hər ikisi rəhmətə gedib. İşim yoxdur deyənə mən məcbur qalmışam bu videonu sizinlə çəkirəm, paylaşıram. Mən sizdən kömək istəyirəm, elə bir atıblar mənim bir qoyunun içində, mən çıxa bilmirəm. Məktub yazıb ki, sən pulu ödəməsən əgər, hələ bil ki, mən bu 44 gün içərisində 465 manat 33 qəpik borc yazılıb mənə, faiz yazılıb. Hələ üstəli deyil, məhkəməyə veririk sənə 10 gün içərisində. Ödəməsən məhkəmənin də pulun nə bilməyin də sən ödəməlisən. Mən iş ver günən işləyim, gedim ödəyim də. Mən buradan cənab prezidentə müraciət edirəm. Cənab prezident, çarəsiz vəziyyətdəyəm. Təkəm, valideynlərim hər ikisi rəhmətə gedib. Nə anam var, nə atam var, tək yaşayıram. 2017-ci ildə əmim evimi aldı əlimdən. Evlərim pis gündə idi, pis vəziyyətdə idi. Bankdan pul götürdüm, evin polunu düzəltdim. Evin, nə bilim, patologunu düzəltdim. Gedim düzəltim, gedim ödüyüm. Mən sizdən xahiş edirəm, əziz Azərbaycan xalqı. İmkanlı şəxsləri üzümü tutmuram. Mən kəsib şəxsləri üzümü tuturam. Kəsib mərddir. Mən sizlərdən kömək istəyirəm. Allah rızası üçün mənə köməklik eləyin. Heç nə istəmirəm. Bir bu bankim bağlansın məni, o demişəm evin damını zad. Qoy qalsın, qoy yağış tökülsün mənim başımın üstünə, istəmirəm. Evin damın, palatka düzəltərəm evin üstünə, yağış tökülməz üstümə. Amma bu banki xahiş edirəm ki, mənim üçün köməklik eləyəsiz, bankim bağlansın. Necə yəni, mən müharibədə olmuşam, yenə ödəyə bilməmişəm də bunu. Yoxsa ki, hər ay mənim gecikməm var idi, yox. Bəs mən müharibədə olanda niyə bu məktubu göndərmirdim? Göndərərdim mən bu məktubu. Kimin üstünə göndərəcəkdim, heç kimi.